Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bu videoda Gürcü xəngəlinin hazırlanma qaydasını sizinlə bölüşəcəm. Videoya keçməzdən öncə kanala dəstək və yeni videolardan xəbərdar olmaq üçün abunə olmağı unutmayın. İndi isə hazırlanma qaydasına keçək. Yarım dəstə keşnişi və yarım dəstə şüydü xırda-xırda doğrayıram. $300 qramlıq yağlı qiymənin üzərinə bir baş çəkilmiş soğanı, yarım dəstə doğranmış göyərtiləri, yarım çay qaşığı duz və 1/4 çay qaşığı istiot əlavə edib qarışdırıram. Daha sonra yarım stəkan su əlavə edib qaşıqla qarışdırıram. Şüşə qaba 3 stəkan un, 1 çay qaşığı duz və yetərincə su əlavə edib yoğururam. Xəmir çox bərk və elastik olmalıdır. Yoğurduqdan sonra xəmiri 20 dəqiqə dinləndirirəm. Dəzgahın üzərində əlimlə dirlədikdən sonra hissələrə bölürəm və kündələyirəm. Kündələdiyim xəmirlərin üzərinə biraz un səpib yayıram. Kündələrimi yaydıqdan sonra içlikdən yerləşdirib bu formada bükürəm. Qaynayan suya yarım çay qaşığı duz və ardınca xəngəlləri bir-bir əlavə edirəm. Üzərinə qırmızı istiot əlavə etdim. İzləyən hər bir kəsə təşəkkür edirəm. Videonu bəyənib paylaşaraq və abunə olaraq kanalıma dəstək ola bilərsiniz.